Danışır Mahaçkala akşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdulətipov Rusiya Federasiyası Dövlət Şurasının Vladivostokda Uzaq Şərq ərazilərinin kompleks inkişafı başlıqlı iqtisadi forumunun işində iştirak edib. Prezident Vladimir Putinin sədrliyi altında keçmiş forumda müvafiq ərazilərin yeni progressiv çərçivədə yeniləşdirilməsi məsələləri diqqət mərkəzində dururdu. Dövlət başçısının fikrincə, bütövlükdə regionun inkişafı istiqamətində müəyyən gərəkli tədbirlər tətbiq edilib, qanun bazası yaradılıb, Uzaq Şərq hektarı proqramı fəaliyyət göstərir, sərbəst Vladivostok limanı iş aparır, burada nəhəng infrastruktur və sənaye layihələr tətbiq edilir. Regionda sənaye istehsal həcmləri də Orta Rusiya göstəricilərindən yüksəkdir, 8,6% təşkil edir. Mahaçqalada Ağgölün ekoloji reabilitasiyasına 176 milyon rubl vəsait ayrılacaq. Respublikanın Təbii Ehtiyatlar və Ekologiya Nazirliyindən verilən məlumata əsasən işlər 2012-2020-ci illərə Rusiya Federasiyasında su təsərrüfatı kompleksinin inkişafı federal məqsədli proqramına əsasən tətbiq olunur. Cari ilə 86 milyon rubl nəzərdə tutulur. Müvafiq vəsaitin 72,4 milyonu federal, 11,5 milyonu isə Respublika büdcəsi hesabına təmin edilməlidir. Ekologiya Nazirliyinin məlumatına əsasən, son 15 il gedişində Ağgölün ekoloji vəziyyəti ağırlaşmaqda davam edir ki, bu da antropogen yükün artması və su obyektinin mühafizəsi üzrə tələblərə riayət olunmamasından irəli gəlir. Elektron hərracı çərçivəsində podratçı artıq müəyyənləşdirilib və onunla dövlət müqaviləsi bağlanıb. Müqaviləyə əsasən, gərəkli işlər 2018-ci ildə tamamlanmalıdır. Hazırda podratçı ətraf ərazini tullantılardan təmizləyir. İl yanvar ayının 1-dən etibarən Dağıstanda sərhədləri müəyyən edilməmiş torpaq sahələri ilə hər hansı əməliyyat aparmaq mümkün olmayacaq. Dağ Tex Kadastrdan verilən məlumata əsasən qadağa daşınmayan dövlət əmlak kadastrı barədə federal qanuna dəyişiklik yeridilməsi haqda federal qanunun və Rusiya Federasiyasının ayrı-ayrı qanunvericilik aktlarına müvafiq olaraq qoyulur. Dəyişiklik bağ, bağça sahələri, fərdi təsərrüfat, qaraj və fərdi ev sahiblərinə aiddir. Əgər 2018-ci ilədək torpaq sahibi kadastr sənədləri qaydaya salmazsa, sonradan torpaq sahəsi ilə bağlı hər hansı əməliyyat həyata keçirə bilməyəcək. Yəni, torpağın şəxsi xüsusiyyət olduğunu yaxud icarəyə götürüldüyünü təsdiqləyən sənədi təqdim etmədikdə, belə alqı-satqı, girov qoyma və s. mümkün olmayacaq. Dərbənddə Döyüş Şöhrəti Muzeyi ərazisində 2014-cü il sentyabr ayının 1-3-ü Beslanda baş vermiş faciəli hadisələrin il dönümünə həsr edilmiş Biz Terrora Qarşı başlıqlı aksiya keçirilib. Tədbir gedişində şəhər orta tədris ocaqları Dərbənd Kadet Korpusu, Dərbənd Musiqi Məktəbi şagirdlərinin, Ləzgi Dövlət Musiqili Dram Teatrı aktyorlarının ifasında şiirlər, mahnı və monologlar səslənmişdir. Xatırladırıq ki, Beslanda törədilmiş terror aktı nəticəsində 300 nəfər ələlxüsus qadın və uşaqlar həlak olmuşlar. Hörmətli dinləyicilərimiz, bu elanı da sizin diqqətinizə vermək istərdik. Azərbaycan dilində nəşr edilən Dərbənd Respublika İctimai Siyasi qəzetinə 2017-ci ilin ikinci yarısı üçün abunə yazılışı davam edir. Qəzetə rabitə şöbələrində ya da ki, redaksiyada abunə ola bilərsiniz. Abunənin yarım ilə qiyməti bir ilə yüksək deyil. Dərbənd qəzetinə abunə yazılmağı unutmayın. Siz son xəbərlərə qulaq assınız.